bir tərəfdə xüsusi təyinatlılar, digər tərəfdə isə onların etirazçı rolundakı həmkarları. Bu görüntülər Minskdə yerləşən 32-14 saylı hərbi hissədə keçirilən təlimlər zamanı çəkilir. Bu, Belarus Daxili İşlər Nazirliyinin daxili qoşunlarının ən döyüş qabiliyyətli hərbi hissəsi hesabı olunur və daha çox kütləvi nümayişləri dağıtmaq üçün istifadə olunur. Bu haqda Azadlıq Radiosuna adının çəkilməsini istəməyən daxili qoşunların keçmiş sabiti danışıb. 32-14 nömrəli hissənin döyüşçüləri zombi kimidirlər. Təsəvvür edin, sizi bir otağa salırlar və il yarım ərzində eyni şeyi deyirlər. Siz inanarsınız? Hesab edirəm ki, inanarsınız. Hətta 2 ay belə kifayətdir. Onların şuarı ölkəyə və prezidentə xidmət edilişdir. Keçmiş zabitin sözlərinə görə təkcə paytaxtda daxili qoşunların resursları 3500 nəfər civarındadır. Ekspertlərin fikrincə təxminən o qədər də xüsusi təyinatlı polislərin sayıdır. Belarusun bütün əsas etirazları paytaxtın oktyabr və müstəqillik meydanlarında keçirilirdi. Lakin iyulun ortalarında adamlar meydana yox küçələrə çıxdılar. Bu isə güc strukturlarının işini çətinləşdirdi. Etirazları yatırmaq üçün həmçinin Belarus ordusundan da istifadə oluna bilər. Bunu iyulun 16-sında Təhlükəsizlik Şurasının katibi Andrey Ravkov deyib. Bizim vəzifəmiz dövlətin məhv olmasının, qan axıdılmasının qarşısının alınmasıdır. Əgər biz buna yol versək, deməli biz uduzduq. Hərçənd, ekspertlər düşünür ki, bu hədə qorxudan çox dövlət təbliğatının bir hissəsidir. Bundan əlavə hərbçilər etiraz yatırmaqda bir o qədər də effektiv deyirlər. Çünki onların qarşısında tamamilə başqa vəzifə durur. Bu, psixoloji məqamdır. Çünki ənənəvi olaraq Belarus cəmiyyətində orduya böyük inam var və Lukaşenko bu inamdan istifadə etməyə çalışır. Əslində, Belarusda nə qədər güc strukturu nümayəndəsinin olduğu naməlumdur. Daxili İşlər Nazirliyi bu statistikanı açıqlamır. Bundan əlavə, kütləvi etirazların dağıdılması zamanı mülki geyimlilər də işləyirlər. Onlar da fəal şəkildə etirazçıları saxlayır və hətta onlara qarşı güc də tətbiq edirlər.